Müharibə, Əmək və Silahlı Qüvvlər veteranları təşkilatının rəhbərliyi cəbhə bölgəsinə səfər edərək şəxsi heyətlə görüşüblər. İstifadədə olan general-mayor Dadaş Rəzayev və müavini ehtiyatda olan polkovnik Cəlil Xəlilov zabitlərlə keçirilən müsahibədə öz döyüş təcrübələrini bölüşüb onlara məsləhətlərini veriblər. Azərbaycanın keçmiş Müdafiə Naziri Dədaşlızayev aprelin əvvəlində 4 günlük döyüşlər zamanı hərbiçilərimizin Erməni silahlı təxribatlarının qarşısını alarkən göstərdikləri mərtlilik və igidliklərdən danışıb, bir çox əhəmiyyətli yüksəkliklərin azad edilməsindən veteranların qürur duyduğunu bildirib. Görüşlər zamanı hiss etdik ki, bizim əskərlərimizin, zabitlərimizin də ruh yüksəkliyi yüksəkdir. Mənə psixoloji durumları ə, yenə o müharibə abı havasındadır. Yəni onlar yenə əgər göstəriş olarsa, əmr olarsa, hərbi başkomandanın onlar biz öz torpaqlarımızı düşmən qüvvələrindən azad etməyə hazırdılar. Şəxsən Azərbaycan Respublikasının ə, prezidentinin çəpə sonradə olması, əskər zabitlərimizlə görüşməsi, yerli əhali ilə görüşməsi də onlarda yüksək ruh yüksəkliyinə ə, səbəb olub. Onlar hiss elirlər ki və askərlərin arxasında ə, veteranlarla bərabər ə, bütün Azərbaycan xalqı dayanır. Cəlil Xəlilov deyir ki, cəphə bölgəsində yaradılan şərait yüksək səviyyədədir. Veteranlar ordumuza qulluq edən hərbiçilərlə vaxt keçirməkdən fərəh hissi keçiriblər. Polkovnik bildirir ki, onlar hər an orduya əməli dəstək olmağa, Qarabağ uğrunda döyüşlərə katılmağa hazırdılar. Doktor Mayda bizim ən döyüş vətana müharibəsində iştirak etmiş veteranlar belə ə, prezidentə bəyan etdilər ki, onlar bu günləri cəfədə olmaq istəyirlər, bu günləri əskərlərimizlə bir yerdə olmaq istəyirlər, döyüşə hazırdlar və sair. Təbii ki, bizim onlara, ahalı insanlara, yaşlı insanlara o qədər də ehtiyacımız yoxdur, amma bizim ə, gənc nəslin nümayəndələri də var, gənc veteranlarımız da var ki, hansı ki, bu günləri döyüşə bilərlər, ondan sonra xidmət apara bilərlər. O əskərlərdən də bizim rezerv, yəni ehtiyat ə ehtiyatımız var. Hər zaman biz ondan maksimum dəyərlənə bilərik, istifadə edə bilərik. Cəlil Xəlilov bu səfərlərin gələcəkdə də baş tutacağını bildirdi. O qrumun təkcə cəfədə deyil, həmçinin məktəblərdə və ali təhsil ocaqlarında görüşlər keçirdiyini vurğuladı. Orxan Məmmədov, Nayib Haciyev, CBC